Əziz və dəyərli qardaşlarım, sual edə bilərsiniz ki, müsəlman olan bir insana müsəlman ol deməyin nə əhəmiyyəti var? Mömin olan bir insana mömin ol deməyin nə əhəmiyyəti var? Namaz qılan bir insana namaz qıl deməyin nə əhəmiyyəti var? Və eyni zamanda vəhdət edən insanlara vəhdətdən danışmağın nə əhəmiyyəti var? Bu kimi suallar ağlınıza gələ bilər. Amma yaşadığımız təcrübə bizə onu göstərir ki, biz bəzən insanlar içərisində mömin kimi görsənənlərin içərisində də insan oğruları, mömin oğruları da görürük. İfadə hər nə qədər biraz qəribə səslənsə də, görürük ki, bir kafirin, bir xristianın, bir yəhudinin, bir dinsizin, bir imansızın, bir cahilin müsəlman olmağı üçün o qədər qeyrət, əzm, şücaət göstərib onun müsəlmanlığı üçün çalışmaqdan daha çox müəyyən yollarla, müəyyən zəhmətlərlə gəlib deyək Cəfəri məzhəbində, Cəfəri məzhəbinin mənsubu olub, bir şiədir, namaz qılır, ibadət eləyir, müəyyən qədər gücü çatdığı formada xeyriyyə işlər görür, müəyyən işbazlar işə qarışır. Elə onlara işbaz da demək olar ki, o cür insanları, iman əhlini sanki imana gətirirmiş kimi qarşısından möhrü qoyacaq kənara, qolları da bağlıdır, qollarını açdıracaq və ya qolları açıqdır, qollarını bağlayacaq, bununla işi bitmiş olacaq.